Bugün Rusiya sülh məramlılarının nəzarəti altında olan Xankəndi şəhərində Artsax Milli Assambleyası adlı qondarma qurumun iclası keçirilib. Yeniyavaskom Ermənistan mətbuatına istinadən bildirir ki, Milli Assambleyanın iclasından sonra deputatların hamısı Xankəndi şəhərinin mərkəzi meydanında keçirilən mitingdə iştirak ediblər və bəyan ediblər ki, son bir neçə ayda baş verən hadisələr, müxtəlif güc mərkəzlərinin və beynəlxalq təşkilatların Qarabağ münaqişəsinin həlli ilə bağlı mövqeləri onlarda ciddi narahatlıq doğurub. Milli Assambleya adından səslənən bəyantada aşağıdakılar qeyd olunub. Artsax heç vaxt müstəqil Azərbaycanın tərkibində olmayıb və olmayacaq. Bu ideya Azərbaycan-Qarabağ münaqişəsinin həllinin əsasını təşkil etməlidir. Ermənistan Respublikasının heç bir orqanının Artsax xalqının təhlükəsizliyini təmin etmək missiyasından imtina etmək və ya suveren Artsax Respublikasının mövcudluğuna şübhə doğuran hər hansı sənədi məqbul hesab etmək hüququ yoxdur. Biz Ermənistan Respublikasının hakimiyyətindən mövcud fundamental sənədlərə, xüsusən Ermənistan Respublikasının müstəqillik bəyannaməsinə və Ali Məhkəmənin tarixi qərarına əsaslanaraq beynəlxalq platformalarda iki Ermənistan Respublikasının ümumi maraqlarını müdafiə etməyi tələb edirik. Bölgəmizdə sülhün və sabitliyin təmin edilməsində Rusiyanın tarixi rolunu nəzərə alaraq, Rusiya Prezidenti Putinin birbaşa və fəal iştirakı ilə biz Rusiya Federasiyasına Artsax xalqının təhlükəsizliyini təmin etmək öhdəliyini davam etdirməyə çağırırıq. Ukrayna Silahlı Qüvvələri Xerson vilayətinin 88 yaşayış məntəqəsini azad edib. Yeniyavaskom xəbər verir ki, bu barədə Cənub Əməliyyat Komandanlığından məlumat verilib. Müdafiə qüvvələri 12 minə yaxın insanın yaşadığı 88 yaşayış məntəqəsini azad edib, deyə məlumatda qeyd olunub. Bildirilib ki, işğaldan azad edilmiş məntəqələr arasında Novodmitrovka, Kösturka, Çereşnivoyova, Yolovka, Novopetrovka, Blakitnoy kəndləri də var. Meyxanaçı Elnur Valehin vəziyyəti ağırdır. Pokrim.com Sfer Azar sınavdan xəbər verir ki, bu haqda ifaçının özü sosial şəbəkə hesabında paylaşım edib. Məlumata görə, onun hər iki böyrəyi fəaliyyətini dayandırıb, həkimlərin meyxanaçının sağalması üçün hətta 14 gün vaxt qoyduqları da deyilir. Onun təcili əməliyyat olunması lazımdır. Allah şəfa versin. Xəbər verir ki, bu barədə meyxanaçının sənət dostu, tanınmış meyxanaçı Ağamirzə Məmmədov məlumat verib. Söz ustada həmkarının vəziyyətinin ağır olaraq qaldığını bildirib. Kərimin vəziyyəti yaxşı deyil. Bacı oğlu ilə tez-tez danışıram və vəziyyətini xəbər alıram. Qaragünün bircə nəfəsi gəlib gedir, başqa heç bir reaksiya vermir. Yanına gedəndə də bunu çox çətin hiss edir. Salam verirsən, 5 dəqiqə sonra cavab verir. Vəssalam, təzədən başını qoyur. Kərim nə otura, nə dura, nə də gəzə bilir. Heç danışmır da. Yanına gedib gəlirəm, sonra özüm də pis oluram. Müalicəsi davam edir. Amma həkimlər də deyib ki, vəziyyətinin irəliləməsindən söhbət belə gedə bilməz. Sadəcə olduğu vəziyyətə qalır. Azərbaycanla sərhəddə Araz çayının kənarında keçirilən son hərbi təlimdə Sepah qüvvələri şimal qonşuların ərazisində soxulub. Sayt yazır, İran İnqilabının Keşikçiləri Korpusunun quru qoşunları ölkənin şimal-qərb sərhədlərində keçirilən qüdrətli İran hərbi təlimində Araz çayı üzərində üzən körpü tikiblər. Təlimlə bağlı bir sıra şayələr yayılıb və bəziləri İranın şimal qonşularının ərazisinə daxil olduğunu iddia ediblər. Amma bu şayə dərhal təkzib edildi. Sayt iddia edir ki, İranın müdafiə sahəsində fəaliyyət göstərən Telegram kanalı hərbi təlimin keçirildiyi yerdən çəkilən fotoşəkilləri dərc edib və yazıb. Araz çayının iki qola ayrılması səbəbindən kiçik adalar əmələ gəlib ki, onların bir hissəsi İrana, digər hissəsi isə şimal qonşularına məxsusdur.
Oktyabrın 19-u saat 22:35-dən oktyabrın 20-si saat 00:25-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Günəşli Yuxarı Şorca və Yuxarı Zağalı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Daşkəsən rayonunun Astaf və Kəlbəcər rayonunun Molla Bayramlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı silahlardan fasilələrlə atəşə tutub. Yenyavaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bakıda və Abşeron yarımadasında oktyabrın 21-i səhərdən 22-ədək şimal-qərb küləyi 15-20 mm, gündüz arabir 23-28 mm, yarımadanın bəzi yerlərində arabir 30 mm olacaq. 21-i axşam 22-si günün birinci yarısında və 23-ü axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Milli Hidrometeorologiya Xidmətindən Yenyavaz.com-a verilən xəbərə görə, havanın temperaturu ötən günlərlə müqayisədə 5-7 dərəcə aşağı inəcək. Oktyabrın 21-i şimal və qərb rayonlarından başlayaraq, 23-ədək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq rayonlarda qar yağacağı ehtimalı var. Qərb küləyi 20-si axşamdan 22-ədək 15-20, ayrı-ayrı yerlərdə arabir 28-33 müstək güclənəcək. Çaylarda sululuğun artacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı inəcək. Son zamanlar müxtəlif bankların plastik kart sahiblərinə Azərbaycan Mərkəzi Bankının Qaynar xəttinin əməkdaşları adından telefon zəngləri edilərək onların kartlarına müdaxilə risklərinin qarşısının alınması bəhanəsi ilə kart məlumatlarının istənilməsi hallarına rast gəlinir. Astabank.com xəbər verir ki, bu barədə Azərbaycan Mərkəzi Bankının əhaliyə müraciətində bildirilir. Qurum bəyan edib ki, onun əməkdaşları heç bir halda sözcüdə üsullarla bank xidmətləri istehlakçılarından fərdi, eləcə də bank və ödəniş kartları haqqında məlumatlar sorğu etmir. Bank hesablarına və bank kartlarına sahib olan şəxslər bu kimi dərəduzluq hallarına qarşı sahib və ehtiyatlı olmalı, fərdi və ödəniş kartlarına dair məlumatları heç bir halda üçüncü şəxslərə təqdim etməməlidirlər. Vətəndaşlardan bu kimi hallarla rastlaşdıqları təqdirdə dərhal öz banklarına müraciət etmələrini, habelə adiyyəti dövlət qurumlarına məlumat vermələrini xahiş edilmiş deyə Azərbaycan Mərkəzi Bankının xəbərdarlığında qeyd olunub.